Əziz nəzərimiz, bugün biz isə Xırdalan şəhərində Heydər Əliyev prospekti. Əsas yolun kənarında satışa çıxmış yeni tikili binada ümumi sahəsi 165 kvadrat olan təmirli, 4 otaqlı, kupçalı mənzil təqdim edirik. Giriş qapısını görürsünüz, sanitar qovşaqlarımız ayrı-ayrıdır. Tam təmirlidir, su qaz işıq daimi var, kupça əldə hazırdır. İpotekası ayrılmış vətəndaşlar müraciət eləyə bilər, nəqdi qiymətə satılır. Geniş dəhlizi var, görürsünüz. Başlayaq qonaq otağından. Döşəmə parketdir. Kombisi çəkilib. Gördüyünüz qonaq otağımızdır, geniş qonaq otağımız var. Təxminən 10 metr uzunluğunda gördüyünüz qonaq otağımızdır. Təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunub. Bina tam yaşayışdır, yer altı dayanacağı. İki sürətli lifti var. Burada bizim geniş bir yataq otağımızdır, pərdələrinə qədər asılıb. Tam yaşayışdır. Yaşayış üçün hər bir şərait qurulub, su daimidir. Burada bizim mətbəximiz, bahalı mətbəx mebli qurulub, mətbəxdən balkona çıxış var. Burada da bir yataq otağımız var. Qarşısından balkondur, balkon bağlanıb. Digər bir yataq otağımız. Bir daha xatırladıram, kupçalı, yeni tikili 16 mərtəbəli binanın 7-ci mərtəbəsində ümumi sahəsi 165 kvadrat olan təmirli mənzil. 1 kvadratı 1190 manata, padmayaq qiymətinə biz sizə təmirli mənzil təqdim edirik, kupçalı. Orta mərtəbədə yerləşir. Qiyməti 1 kvadratı 1190 manat təşkil edir. Yəni bu qiymətə Xırdalanda kupçalı padmayaq mənzil belə yoxdur. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.